Salam, hoş gördük hörmətli kanal izləyicilərimiz. Sizə 70 kvadrat belə bir mənzil çəkib təqdim eləmək istəyirik. Bu mənzilin balkon hissəsidir. Bax, baxışdan 10 nömrəli məktəbdir. Bax, bu gördüyünüz qarşısı açıq bir binadır. 70 kvadrat təmirsiz bir mənzildir. 2 otaqlı bir mənzildir. Mənzilin bir kvadratı 642 manata düşür. Bax, bu gördüyünüz 70 kvadrat bir mənzildir. Bakı Sumqayıt yol masivi, Abşeron Gənclər şəhərcində Riyad Ticaret Mərkəzi ilə üzbəüz bir kvadratı 642 manata düşür. Hazır kupçalı bir mənzildir. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşən bir mənzildir. Bax, bu gördüyünüz mənzil 2 otaqlı bir mənzildir. Abşeron Gənclər şəhərci Əlviyyat Ticaret Mərkəzi ilə üzbəüz. Bax, bu gördüyünüz təmirsiz padmayak bir mənzildir. 70 kvadrat bir mənzildir. Mənzilin bir kvadratı 642 manata düşür. Kanalımıza abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.